kanalıma abunə olmağı və zəng şərsinə basmağı unutmayın. Grammar in Use-dan modal feillər mövzusuna baxırıq. Unit 29-dan 34-ə qədərdir. 29-da biz might felinə baxırıq. Might ola bilər ki deməkdir. Yəni ki, əgər zaman cəhətdən baxsaq, might mayen may modalının keçmişidir. Ə amma burada biz artıq might-ı keçmiş kimi baxmırıq. O bizə sanki indiyə və ya gələcək üçün ehtimalı bildirmək üçün işlənməsinə öyrədir. Burada deyir ki, Sən tətildə hara gedəcəksən? deyir I'm not sure, əmin deyiləm. I might go to New York. Ola bilərsin ki New Yorka gedim. Yəni he might go to New York o deməkdir ki, it's possible that he will go to New York. Ola bilər ki mümkündür ki o New Yorka getsin. Yəni burada gələcək üçün planlar da sadəcə ehtimal şəklində. Yəni ki, ehtimal olunur bunun baş verməsi, amma tam əmin deyil. Burada başa düşürük ki, biz gələcəkdən danışırıq, amma might işlədir. Yəni might burada artıq məyin keçmişi kimi iştirak eləmir. İndiyə və gələcəyə aid ehtimal bildirmək üçün işlənir. İkinci şəkildə isə buludlar gəlir, deyərək it might rain, yəni ola bilər ki, yağış yağsın, ehtimal eləyir ki, bir azdan, yəni yaxın gələcəkdə nəsə baş verəcək. It's possible that it will rain, yəni ki, yağış yağacağı mümkündür, ehtimal edir. Ver bitte modallarda olduğu kimi might-dan da sonra gələn əsas fel sadə və heçnəsiz olmalıdır. Yəni ki, burada məsdar şəklində işlədirib, başlanğıc formada heç bir to və ya şəkilçi olmaz. İnkarda da might not olur. I might, yəni ola bilsin ki, it's possible that I will. Yəni ehtimal var ki, edəm. I might go to the cinema this evening, but I'm not sure. Ola bilsin ki bu axşam sinemaya getdim, amma əmin deyiləm. She might fond this afternoon. Ola bilsin ki bu gün orta zəng getdi. Çətirinə götür, it might rain. Ola bilsin ki yağış yağdı. Bir lotereya tiketi al, ola bilsin ki uğur qazandın. You might belgha kim. Bu gecə harasa çıxırsan, I might. Ola bilsin. Bu dialoq şəkildədədir, ya sənə verilən sualdakı Üzvlərin hamısını təkrarlamırsan, sadəcə ixtisar eləyirsən. Əgər tam olsaydı, I might go out. Yəni "Gələbiz, keç çıxdım." Almatjet go out-u onstan məndən əvvəlki adam söyləyib də onu təkrar etmək üçün qısaça I might ola bilsin. In the difference fəqə baxaq. I'm playing tennis tomorrow. Sabah tennis oynayaram. Biz zamanlardan öyrəmişik ki, ə, gələcək üçün dəqiq planlaşdırılmış hərəkəti bildirəndə indiki davaməcini işlədə bilərik. Həmin bax bu məsələdə də gələcək üçün indiki davaməc verib. Yəni ki sure, əminəm. Yəni bu mənim planımdır və bundan əminəm bunu edəcəyimə. Amma ikincidə deyir, I might play tennis tomorrow. Sabahla bilsin ki, tenis oynadım. Bu possibledır. Yəni ola bilsin ki, mümkündür, amma əminlik deyil. Rebecca is going to phone later. Rebecca sonra zəng edəcək. To be going to da shall vilin sinonimidir də. Ona görə də Gerçi I might hareket belə. I might phone later ola biləsin ki, sonra zəng edib. Burada artıq ehtimaldır, əminlik deyil. I might not. Həmin modalı inkar etmək. It's possible that I will not. Yəni ola biləsin ki, etmədim. Eyni şeydir, ehtimaldır, sadəcə inkar ehtimaldır. I might not go to work tomorrow. Sabah ola biləsin ki, işə getmədim. She might not come to the party. Siu ola biləsin ki, partiya gəlmədi. Gələcək üçün ehtimaldır, sadəcə inkişaf şəkildə. May nədir? You can use may in the same way, yəni may da eyni formada işlənir. I may bərabərdir I might. Nə vaxt bərabər olur? Əgər ehtimal mənasını bildirirsə. İcazə mənasını bildirəndə təbii ki, may indiyə might keçmişə aid olur. Orda artıq zamana diqqət etmək lazımdır amma ehtimaldan danışırıqsa onda hər ikisi eyni məna verir. İndiki ehtimalı və ya sonrakı ehtimalı bildirir. I may go to the cinema this evening. Bu axşam ola bilsin sinemaya gedim. She may not come. Ola bilsin ki, gəlmədi. Ya yəni, görürsüz burada yazılıb ki, mattersdə ehtimal bildirdiyi üçün may əvəzinə might də işlədə bilər və ya might əvəzinə may işlədə bilər. İkincidə isə may sual cümləsində işlənib də. Orda nə deyilir? İcazə mənasını bildirir. Artık may burada sırf indiki zamanı bildirir. May I, yani ki, is it okay to, olar mı? Can I, olar mı? Edə mi? May I ask a question, olar sual verim? May I sit here, olar burada oturum? Bu, hamısı bu mənada işlənəndə icazanı bildirir. Can ve could barədə. I can play the piano, mən piyano çala o demək ki, Burda mən öz bacarığıma bildirmişəm. Fiziki və əqli bacarıq. Could you open the door please? Zəhmət olmasa qapını açıa bilərdinizmi? Burda görürük ki, əslində öyrəmişik ki, could can-ın keçmişidir. Amma ki biz artıq burda bacarıqdan danışmırıq. Daha mədəni istəyimizi mədəni şəkildə bildirəndə onda kudu indiki zamana aid işdə də bilərik. Xüsusən də bu sual cümləsini işləndir. Yenə yəni, bunu edə bilərdizmi? İmpisdə də var. Bilərdinizmi? Artıq keçmiş kimi səslənir, amma indiyə aid olur. Hal-hazırda sadəcə mən bu əmr cümləsini çoxlu şəkildə yox, yumşaq şəkildə ifadə etmək istəyirəm. Ona görə də kudu istəyirəm. Belə cümlədə yəni mədəni e, mədəni demək istədiyimiz cümlələrdə cut artıq kənə keçmişi kimi yox, sadəcə indiyə aid olan fikri bildirir. Və burada da qeyd eləyir ki, can və cut modallarından sonra gələn fel yenə də başlanğıc formada olmalıdır, həmin əsas feldir, yəni heç bir şəkilçi şey iştirak eləməməlidir. I can do something. Yəni can-ı istədəndə o deməkdir ki, I know how to do it or it's possible for me to do it yəni, mən bunu necə etməyi bilirəm bacarıram və bunu etmək mənim üçün mümkündür mən piano çala bilərəm mənim qardaşım da piano çala bilər sara italyanca danışa bilir amma o ispanca danışa bilmir burada da bacarığının olmadığını bildirir inkarda sən üzə bilirsəmsənmi yəni bacarırsanmı e, 20 funtu dəyişə bilərsizmi yəni daha xırdıya o deyir ki I'm sure I can't üzgünəm dəyişə bilmərəm uh, deyir mən gələn həftə parti keçirəcəm amma Paulla Rachel gələ bilmir. Yəni gələcəyi bildirən gələcək cümlədir, gələcəkdə olan cümlədir amma can işlənib. Çünki can indiyə və gələcəyə aid ola bilər. Gələ bilmir o demək ki, deməli hansısa uh, səbəblər var ki, it's impossible elir, yəni qeyri-mümkündür. Yəni can həm bacarıqdır, həm də mümkündür. İncardolan da isə nəyisə etmək qeyri-mümkün olduğunu bildirir. Əgər biz sırf kənə bacarıq kimi bildiririksə, onda əgər biz keçmişdən danışırıqsa, keçmişdəki bacarıqdan danışırıqsa, onda could və ya couldnt istifadə edirik. I could run very fast. Mən balaca olanda və ya gənc olanda çox sürətlə qaşırdım. Maria Britaniya gəlməsindən əvvəl ingiliscə çox az anlıyırdı, başa düşürdü, amma indi o hər şey qəşəng başa düşür. Keçən gecə mən çox yorğun idim, amma yata bilmədim, yəni bacarmadım. Impossible oldu, qeyri-mümkün oldu. Keçən həftə partiya keçirdim, amma onlar gələ bilmədi. Burada görürsüz bütün cümlələrdir, candakı cümlələrin tipində də sadəcə keçmişdədir. Keçmiş göstəriciləri var deyə could və couldn't istədik. Bu da o deməkdir ki, keçmişdəki ə, bacarmağı və ya keçmişdəki ə, possible mümkün və ya qeyri-mümkün olmağı bildirdi. İndi sual cümləsinə bax. Can you? Could you? Can I? Could I? Besides there can you, could you? When we ask people to do things, e, insanların nəs nəsə etməyinə xahiş edəndə, yəni xahiş cümlələrini bildirəndə istədirik. Bu zaman could təbii ki, keçmiş məna bildirmir yuxarıda dediyimiz kimi. Can you open the door deyidi mischimik? Could you open the door deyəri. Yəni could deyəndə nəsə xahiş edib could deyəndə lap da mədəni səslənir. Kəndən daha çox mədəni səslənir. We use can I have or can I get. Yəni Artıq yemək, içmək və ya özün üçün nəsə istəyirsənsə, yəni artıq burada hərəkət yox, nəsə bir şey istəyirsənsə özün üçün, onda can I have, can I get istədir. Can I have a glass of water? Mənə su verərsinizmi? Və ya can I get a glass of water? Şeydir, su verə bilərsizmənə? Can I və could I odəməkdir ki, is it okay to do something? Burada artıq icazədir. Yəni ay Ayşə ilə işlədəndə icazə ver. Can I sit here? Burada otura bilərəmmi? Could I borrow your umbrella? Olar, sənin çətirini götürüm. Burada icazə mənasındadır. Maydə olduğu kimi. Must, must not, wouldn't need to. Baxış şəkli ilə it's a fantastic film. Çox gözəl filmdir. You must see it. Onu görməlisən, baxmalısan. Yəni tövsiyə edirəm. Şiddətlə tövsiyə edirəm. Burda məcburiyyət deyil, burda tövsiyə mənasındadır. Mustdan sonra yəfilətib gəlir, yəni feilin başlanğıc forması. Feil heç bir formaya, şəkilçiyə düşə bilməz. I must do something o deməkdir ki, I need to do it. Yəni mən bu şey etməliyəm, deməli bunu etməyə ehtiyacım var. Yəni başqa yolum yoxdur sanki. Bu daxildən gələn məcburiyyətdir. I'm very hungry, çox acacam, gərək nəsə yeyim və ya yəni, nəsə yeməliyəm. Çox gözəl filmdir, onu görməlisən. Ağ burda pəncərələr çirkli idi, onu təmizləməlisən. Əgər biz e, keçmişdən danışırıqsa, məcburiyyət mənasında onda must-ı had to-nəvəsə eləyirik. Yəni burada artıq not must keçmişdə must-ı istifadə etmək olmaz. I was very hungry, çox acı idim. I had to eat, nə şey yeməli idim. Mətcərzədə qeyd edib ki, keçmişdə must olmaz. We had to walk home last night. Keçən gecə piyada getməli olduq evə. Piyada getməli olduq çünki avtobus yox idi. Yenə də mötərizədə qeyd edilir ki, keçmişdə must olmaz. İndi bu şəkildə baxaq. Uşaq şəkildə toxunur, deyir you must not touch the pictures. Şekillərə toxuna bilməzsən. Bu qadağadır. Yəni must ingerde olanda qadağanı bildirir. I must not do something o demek ki it's necessary not to do it. Yəni ki bunu etməmək vacibdir. Çox önəmli bir şeydir ki sən bunu etməyəsən. Etməməyin önəmlidir. It's the wrong thing to do. Çünki bu bunu etmək yanlış hərəkətdir. Düzgün hərəkət deyil. I must go. I mustn't be late. Getməliyəm. Gecikə bilmərəm. I must not forget the phone crease. Kristesə zəng etməyi unutmamalıyam, yəni I must remember ona zəng etməyə görə yadıma salım. Be happy, you must not be sad. Sevin, sən gəmli olmamalısan, yəni don't be sad, gəmli olma. You must not touch the pictures, yəni don't touch the pictures, şəkillərə toxunma, şəkillərə toxuna bilməzsən. Amma don't need to Tom da belə sərt qadağa ifadə eləmir. O biraz yumşaq formadadır. I don't need to do something with the medicine. It's not necessary. Yəni bunu etmək vacib deyil. Etməyə bilərsən. Yəni bu artıq sənin özünə xasdır. İstəyirsən, et istəyirsən, etmə, amma etməyə də bilərsən. I don't need to go yet. I can stay a little longer. İndi getməyim önəmli deyil, vacib deyil ki, indi gedəm. Biraz da qala bilərəm. You don't need to shout. I can hear you okay. Uh, Yəni qışqırmanın vacib deyil, mən səni yaxşı eşidirəm. I cannot say don't have to. Have to felini inkarda verəndə də mənası ehtiyac deyil olur. Deməli have to-nun təsdiqi ilə inkarı arasında biraz məna fərqi var. Have to təsdiqdə olanda vacibliyi bildirir. Amma have to inkarda olanda önəmsizdir, yəni vacib deyil, belə deyək də. Qadağa bildirmir. Must not qadağa bildirir, ama don't have to qadağa bildirmir. O da ehtiyac deyil kimi məna verir. I don't have to go yet, yəni indi getməyə məcbur deyiləm, vacib deyil, bir az da qala bilərəm. Don't need to now, must to, must notu müqayisə elə. You don't need to go, you can stay here if you want. Yəni heçmən vacib deyil, burada da qala bilərsən ə e, sora getməyə məcbur deyilsən ki kimi də tərcümə etməyə olar. Amma ikinci cümlədə you must not go you must stay here. Gedə bilməzsən, burada qalmalısan. Bu qadağadır. Should modalna baxaq. You shouldn't watch TV so much. Sən görə televizoru bu qədər çox baxmayasən. Should və shouldn't artıq məsləhət bildirir. Yenə də should-dan sonra fel başlanış formada olur, heç bir şəkilçi qəbul etməməlidir. He should do something o demək etdi ki, ensə yəni, nəsə etməlisən. It's a good thing to do. It is the right thing to do. Yəni bunu etmək yaxşı bir şeydir, bunu etmək düzgün bir şeydir. Yəni sənə yaxşı və düzgün olan bir şey məsləhət görürəm. Ona görə həmişə deyir ki, should məsləhət cümlələrində işlənir. Tom çox da yaxşı oxumur. He should study harder. Görək, daha çox çalışsın. It's a good film. You should get, uh, go and see it. Gözəl filmdir, gərək də baxasan, məsləhət edirəm. Yəni yuxarıda kiçimə mast o şiddətli tövsiyə idi. Bu sadəcə məsləhətdir. Dəni son yanda cəhəy həmişə diqqətin bol topta olsun. You shouldn't do something that it's not a good thing to do. Yəni bunu etmək yaxşı deyil. Yəni bunu etməyi heç məsləhət görmürəm sənə. Shouldn't. Tom shouldn't go to bit soled. Tom gərey bu qədər gecə yatmasın. You watch TV all the time. Həm bütün gün televizora baxırsan. You shouldn't watch TV too much. Gər bu qədər çox baxmayasın. Yəni bunu etməməyə məsləhət görürəm və ya məsləhət görürəm ki, bunu etməyəsən. Biz çox vaxt belə cümlələr işlədirik. I think. I think da başlanğıc cümlələrdə şud verə bilərik. I think Liza should buy some new clothes. Mən də gərçi Liza gərək ə, yeni paltar alsın və ya mən elə gər ki, Liza ə e, təzə paltar alsa yaxşı olar. Yəni it's a good idea. Məncə bu yaxşı fikirdir. It's late. I think I should go home now. E, Gecədir. Mənim artıq getmək vaxtımdır və ya artıq getməliyəm. Shall I buy this coat? Bu paltonu alım? Yes, I think you should. Hə, məncə almalısan. Məncə alsan yaxşı olar. Məsləhətdir. I don't think nə də verə bilər cümlələri. Yəni düşünmürəm ki, bu yaxşı fikirdir və ya düşünürəm ki, bunu etməməlsən, artıq burada məsləhət görürsən ki, etmə. I don't think you should work so hard. Yəni bu qədər çox işləməsən yaxşı olar. Yəni özünü çox həziyyətə salma. I don't think we should go yet. It's too early. Yəni belə tez getməməliyik. Yəni çox tezdir. Do you think isə ə sual cümlələrində işlənir və məsləhət almaq kimi məna verir. Do you think I should buy this hat? Sənə bu papaq alım? Yəni səndən məsləhət alıram. What time do you think we should go home? Sənə nə vaxt gedəyəvə? Deməli, do you think when we are at 2:39 biz o adamdan məsləhət almaq üçün bu sual veririk. Fikrin fikir almaq üçün, məsləhət almaq üçün. Must is stronger than should. Yəni must mənasına görə should-dan daha güclüdür. Must yəni etməlisən, sanki başqa yolun yoxdur. Should isə məsləhətdir, özün bilirsən kimi. It's a good film, it's a fantastic film. You should go gedib baxsan yaxşılar, gərək baxasan. Yəni məsləhət görürəm, istəsən get, istəs istəməsən getmə. Amma you must go artıq sənə şiddətlə tövsiyə edirəm ki, yəni getməlisən. Ey, bunu mütləq görməlisən, başqa yolun yoxdur. Yəni bu filmi qətiyyən qaçırma. So you better manner. Another way to say should is ought to. Ən məsləhəti bildirmək üçün başqa bir variantımız da ought to-dur. Həmin şəkildə ought to go and say it. Mən gedib baxsam yaxşı olar. I think Lisa ought to buy some new clothes. Mənailə gəlir ki, Lisa təzə paltarlar alsa yaxşı olar. Burda have to modalına baxırıq échéklə bahar this is my medicine i have to take it three times a day Bu, mənim dərmanımdır mən bunu gündə 3 dəfə atmalıyam. Əgər yuxarıda dediyi isə must daxiləncələ məcburiyyəti bildirir. Ə, əslində mustı edib etməmək də sanki öz əlimizdədir. Etməsək də olar. Etməsək də olar, yox, yəni istəməsəm etmərəm kimi. Amma have to xariciyən gələn məcburiyyətdir. Özündən aslı olmadan bunu etməlisən. Bu artıq sənin seçimin deyil. Yəni musta öz seçim mənası var, amma have to da öz seçimi mənası yoxdur. I have to do something o deməkdir ki, it's necessary for me to do it. I'm obliged to do it. Yəni bunu etmək mənim üçün vacibdir. Bunu etmə sanki mənim borcumdur, borclyyam bunu etmə. I'm obliged. Have to, has to və keçmişdə də had to forması var. Təbii ki, bu have, has, had felinə fel Fiil artıq to məsdərlə ilə qoşulur. Onca görə həmişə deyir ki, have been tosu öz yanında olur da modalda heç vaxt bir-birindən ayrılmır. Nümunələrə baxaq. Sabah mən işə gecikəcəyəm, çünki həkimə getməliyəm. Yəni həkimə gedib getməmək məndən aslı deyil. Bu artıq məcburiyyətdir, başqacür edə bilmərəm. Jane starts work at 7 o'clock so she has to get up at 6. İşi 7-də başlayırsa, onda gərək o 6-da qalxsın. Artıq onun özündən aslı deyil. Bu xaricdən gələ məcburiyyətdir. İş onu məcbur eləyir. You have to pass a test before you can get a driving license. E, Sürüş vəsiqəsi almazdan əvvəl gərək imtahana keçəsən. Yəni imtahana keçməlsən. Burada başqa yolu yoxdur. Əgər biz past, yəni keçmişi bildiririksə, onda had to istifadə edirik. E, məsələn, was late-di, ona ona görə də had to go veribdi ə have keçmişdədir, had to walk veribdi. Sual cümlələrində və inkar cümlələrində biz have to yə al verə bilməri, orada do, does, did feili gəlir. Məsələn, cümlədə has todusa, cümləyə does gəlir və həzdəki s itir, həvə qayıdır. Yəni ki, do, does, did-dən sonra həmişə fel, istənilən fel başlanış formasına qayıtmalıdır və ya had to keçmişdədirsə sual gəlir did və had də qayıdır ilkin formasına olur have to. Məsələn, do you have to go? You in anousuz da have işlənr o heç. Does Jane have to work? Jane-nən has olur, amma does gəldiyi üçün həzdəki s itir, haveə çevrilir. 3-cü cümlədə keçmişdir, did, did gəlib, had-ı də haveə salmışıq. İncarda isən necə olur? I don't have to do something wouldə demək ki, it's not necessary to do it, yəni bunu etmək vacib deyil. Have to təstikdə olanda məcburiyyəti bildirir, vacibliyi bildirir. Amma have to inkarda olanda ehtiyac deyil mənasını bildirir. Yəni inkarə düşəndə artıq biraz yumşalır mənasında, qadağa mənasını bildirmir mas not kimi. Deyir ki, Səbah işləmir, amma o cür də səhər tezdən oyanmaq vacib deyil. Yəni səhər tezdən oymalı deyiləm, ehtiyac deyil oyanmağım. Ə, e, Ayən çox da işləməyə məcbur deyil, onun işi asandır. Yəni ehtiyac deyil çox işləməyinə. Biz avtobusu çox da gözləməli olmadıq. O bir neçə dəqiqə gəldi. Yəni çox gözləməyimizə ehtiyac olmadı. Görürsüz, have to inərə düşəndə heç bir qadağa mənasını daşımır. Amma must not qadağa mənasını daşıyır. Must və have to-nun müqayisəsinə baxaq. You can say must or have to when you say uh, what you think is necessary, when you give your opinion. Yəni öz fikrini bildirəndə, bir şeyin vacib, necessary, vacib və önəmli olduğunu bildirəndə must-u da işlədə bilərsiz, have to-nu da işlədə bilər. Yəni təsdiqdə ikisinin də mənası eyniləşir demək olar ki, vacibdir, əhəmlidir lazımdır. Uh, when you are not giving your personal opinion, you use have to, not must. Artıq öz şəxsi fikrini bildirmirsəndə başqa bir cəhətdən, yəni uh, falan şey vacibdir, yəni bu sənin fikrindən aslı deyil, bu xariciyən gələn vacibliytdir, lazımlıqdır. Onda have to istifadə edirik, must istifadə etmirik. Məsəl üçün Jane won't be at work this afternoon. Jane bu gün ortada işdə olmayacaq. She has to go to the doctor. O həkimə getməlidir. Bu mənim fikrim deyil ki, yəni onun hər kəsimə gedib getməməsi mənim fikrim deyil. Bu əm, xaricdən gələn məcburiyyətdir. Yəni bu mənim fikrindən aslı deyil. It's not my personal opinion. Bu mənim şəxsi düşüncəm, fikrim deyil. It's a fact. Bu faktdır. Amma ikinci cümlədə Jane isn't well. Jane özünü yaxşı hiss etmir. She doesn't want to go to the doctor. O həkimə də getməsə. I told her that she must go. Amelona dedim ki, o getməlidir. Yəni o getmir, amma ona getməli olduğunu, yəni it's my personal opinion. Bu şəxsi fikrimdir, ona dedim ki, getməlisən. And I would like, uh, would you like istərdimmi və I would like istərdim ki. Təbii ki, would you have a apostrof di kimi görürük fəqli yerlərdə və bilməliyik ki, bu woulddur. Yəni açılışı woulddur. Would you like me some demək ki, you want, yəni istərdinmi, istəyirsən və nə isə. Would you like a chocolate? Şokolad istərdin, konfet mənasına. Yes, please. Hə, istəyirəm. We use would you like to offer things, businessə təklif eləyəndə would you like? İstədi. Would you like some coffee? Kofe istərdinizmi? Would you like a chocolate? konfet istəyirdiniz mi? E, yani buradan bir şey deyim. Çaklet biz bir iki sahil mənisimdir. Ama ki bir, bir adet konfet mənasını bildirəndə artiklinin işlənir. Yəni sahil mənisim olur. What would you like to your coffee? Çay istəyirdin yoxsa coffee? Deməli, təkliflər də de işlənirik. Bir də biz to invite somebody. Kimisə nəyisə dəvət eləyəndə yani bir iş görməyə hansı bir işi görməyə dəvət eləyəndə would you like to bilişdədir. to artıq o feilin, yəni məsdərin təhsusudur deyə özündən sonra fel tələb eləyir də. Would you like to go for a walk? Cəzmən istərdim. Would you like to eat with us? Bizimlə nahar etmək istərdim. I would love to. Yəni cavab verəndə I would love, yəni çox istərdim deməkdir. Like-ı love-la əvəz eləyirik və Bu fikri çox bəəndinə və tam da tam razı olduğunu bildirmək üçün istifadə edə bilərsən. Would you like What would you like to do this evening? Bu axşam nə etmək istərdin? Yəni ürəyindən nə keçir? I'd like. I'd like istərdim ki deməkdir. Bu is a polite way to say I want. Bu mən istəyirəm deməyin daha mədəni formasıdır. I'd like, yəni bərabərdir I would like. On Thursday, I'd like a drink. Susdan şampan bir şey içmək istərdim. Asura I'd like some information. Bir qədər məlumat istərdim, mənə verərsiniz. I'm feeling tired. Yorğunam. I'd like to stay at home bu axşam evdə qalmaq istərdim. Yəni I want biraz belə maraqlı səslənir. Onun əvəsində I'd like deyirik və mədənə səslənir. İndi would you like istərdinmi və do you like bəyənirsənmi, xoşdurursanmi? Bunların fərqinə baxaq. Would you like və cavabında i would like. Would you like some tea? Çay istərdinizmi? Yes, please. Hə, istərdim. Yəni ə, biraz aşağı endirmə şəkli. O deməkdir ki, would you like some tea? Do you want some tea? Yəni çay istəyirsəm isteyib istəmədiyini soruşum. Would you like to go to the cinema? Cinemağa getmək istərdimmi? Və cavabında I would love to. Like lovnanı vəzilirik və bunu çox bəyəndiyinizi bildiririk. İkinci tərəfə baxaq. Do you like it? soruşanda artıq təklif eləmirsən nə isə. Sadəcə kimisə nəsə xoşlayıb xoşlamadığını sorsun. Do you like tea? Çay xoşlayırsan? Ümumiyyətlə. Yes, I do. Hə, xoşlayıram. Would you like some now? İndi istərdinmi? Yəni çay istərdinmi? Burada artıq would like istətmişikdi, təklif eləyirik. No, thank you. Yox, indi istəmirəm. Təşəkkürlər. Deməli, sadəcə do you like soruşanda xoş deyib-xoş deyiməmədən soruşuruq. Would you like soruşanda isə istəyib istəmədiyini soruşuruq. Do you like tea o demək ki, do you think tea is nice? Sən düşünürsən yəni, çay xoşa gələn bir şeydir. Uh, do you like going to the cinema? Sinemaya getməyi ümumiyyətlə sevirsən? Yes, I go to the cinema a lot. Hə, sinemaya çox gedirəm. Burda gedib istəyib istəmədiyini soruşmuruq. Sadəcə bəyənib bəyəmədiyini soruşuruq. Deməli, would ilə sual verəndə, would like ilə sual verəndə istəyirsən yoxsa yox bu məna verir. Amma do you like ilə sual verəndə xoşlayırsan yoxsa xoşlamırsan bu kimi məna verir. Aşağıda da nümunələr var. I'd like an orange, please bir portağal istərdim. O demək ki, indi istəyirəm. Indi istəyirəm ki, yeyim. Biz də dedik ki, yəni nəsə istədiyini mədəni formada bildirəndə would like istədirik. Qısaltdığında da I'd like olur. Amma ikinci tərəfdə sadəcə I like oranges deyəndə, sən onu indi istəmirsən, sən sadəcə onu bəyəndiyini deyirsən. Mən portağal sevənəm. What would you like to do next weekend? Gələn həftə sonu nə etmək istərdin? Yəni burada nəsə e təklif olmasa da ən azından nəsə etməyi etməyə çağırış edirəm sanki təklif edirəm ki, yəni burada da təklif mənası var ki, nə istəyirsən onu edək. Amma ikinci də what do you like to do at weekend? Sən həftə sonları nə etməyi xoş duyursan? Nə, yəni nə xoşuna gəlir həmin vaxt etmək? Burada sadəcə nəyə xoşladığını soruşur.